Hər vaxtınız xeyir olsun. Bugün 12 aprel 2024-cü il Osman Qızı kanalının canlı yayımını izləyirsiniz. Bugünkü yayımımızda İran üzərində, İran səmasında qeydə alınan qitələr arası raket barədə bizə nə məlumdur və eyni zamanda Azərbaycandakı narahatlıq İran İsrailə necə cavab verəcək? Bu cavab birbaşa İran ərazisindən mi olacaq və bu daha büyük təxribatlara gətirib çıxara bilərmi? Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden müraciət etdi. Don't etmə. Eyni zamanda bugünkü yayımızda biz Türkiyənin Ukraynaya vermiş olduğu bir sülh təklifi haqqında danışacağıq. Bu təklif Kiyevdən necə görünür? Bizim qonağımız Kiyevdən hərbi ekspert Ehtiyat olan Polkovnik Elxan Bəy Nuriyev olacaq. Həm də bugünkü verilişimizdə Putinin inaqurasiyası ərəfəsində onu ayaqda saxlayanlar kimlərdir və nə üçün BBC 3 ölkə arasında Azərbaycanın adını çəkir. Sizdən xahiş əvvəlcədən bəyənim və paylaşım. Elxan Bəy, təşəkkür edirəm yayıma qatıldığınız üçün. Hər vaxtınız xeyir olsun. Salamlayıram, ayın 13-dür artıq. Bəli, bugün yayım xüsusilə gec başlayıb, doğrudur. Məndə hələ 12-sidir, Azərbaycanda, Ukraynada artıq 13-üdür. İlxan Bəy, mən əvvəla Ankara'nın vermiş olduğu bir sülh təklif haqqında danışmaq istəyirəm. Əslində, mən bu təklif haqqında biz daha çox Rusiya mənbələrindən oxuyuruq. Amma iddia olunur ki, məsəl üçün, Nova Gazeta yazır ki, güya doğrudan da Türkiyə belə bir Ukraynaya sülh təklifi ilə müraciət edib və mənbənin bildirdiyinə görə burada yazılır ki, Amerika və Rusiya ümumiyyətlə nüvə silahından heç bir halda istifadə etməyəcəklər. Onlar bir-birinin ölkəsinin daxil işlərinə qarışmayacaqlar. Müharibəni hazır ki, xət boyunca dayandıracaqlar. Bax, bunu da mən sizə soruşacağım ki, hazır ki, cəbhə xətti nə deməkdir? Eyni zamanda 2040-cı ilə qədər referendumla keçirəcəklər və garantiya verəcəklər ki, Ukrayna 2040-cı ilə dək heç bir hərbi bloka, alyansa qoşulmayacaq. Əlbəttə ki, bütün məhbusların mübadiləsi nəzərdə tutulur və Rusiya Ukraynanın Avropa Birliyinə qoşulmasına etiraz etməyəcək. Bax, belə bir təklif bugün mətbuatda dolaşmaqdadır. Sizin münasibətinizi almaq istərdim. Sənəz qam, təsdiq eləyirəm ki, Ukrayna tərəf belə təklif alıb. Türkiyə tərəfdə belə həm Ukraynaya, həm Rusiya bu təklifi göndərib və adını da qoyub ki, 2022-ci ilin may danışıqlarında olan razılaşmaların davamı olaraq Ukraynanın həm də ümumiyyətcə, yəni müharibənin dayandırılması və atəşkəs və Ukraynanın NATO-ya üzv olmamaq təklifi kimi Ukrayna tərəfindən qəbul edilir. Təbii ki, maddələrin hamısını demək olar ki, siz sadaladınız, 7 maddədən ibarətdir. Amma Ukrayna tərəfindən heç halda razı olmayacaq və təbii ki, Putin bunu əlində bir bayraq eləyib və dünən Lukashenko ilə görüşündə bildirdi ki, bax, elə biz buna görə Kiyevdən və Çerniqə vilayətindən, Sumu vilayətindən qoşunlarımızı geri çəkdik ki, o zaman cüya Ukrayna tərəfi razılaşmışdı cüya bu bəndlərlə, vəziyyətləri yaxşı olmayanda bizi allatdılar. Yəni, belə bir sərsəm düşüncə sərgiləyir Rusiya tərəf. Təəssüf etmək olar belə təklifə. Təbii ki, Ukrayna tərəf bunu heç bir halda imzalamayacaq. Heç, yəni, bundan söhbət edə bilməz. Çünki Ukraynanın həm təhlükəsizlik şurasının qərarları var, həm ümumiyyətcə Ukrayna ictimaiyyəti buna icazə verməz və bunu kim imzalamaq istəsə gərək, necə deyirlər, bəri başdan özünə yaz tədbirləri qursun. Kim olur olsun, fərqi yoxdur. Mən elə o biabırçılıqlara toxunmaq istəyirəm, yəni biraz incələyək. Məsələn, deyir ki, müharibəni hazır ki, cəbhə xəttində dayandırmaq, dondurmaq. Nə deməkdir bu? Hazır ki, cəbhə xəttində dondurmaq, yəni Donetsk vilayətinin böyük əksəriyyəti, daha doğrusu Luqansk vilayətinin demək olar ki, böyük əksəriyyəti işğal edilib, Donetsk vilayətinin təxminən 75% işğal edilib, 3 böyük şəhər qalıb, Kramatorsk, Slavyansk.
Deməli, o şəhərlər qalıb, bir də Konstantinovka müəyyən ərazilər qalıb. Zaporojye vilayətində və Xerson vilayətində ərazilər işğal edildi və Krım Muxtar vilayəti respublikası 29 min kvadrat kilometrdir. Bu ümumiyyətcə Ukraynanın təxminən hardasa bir beşdə bir ərazisinin, yəni Rusiyaya verilməsi və Rusiyada qalması şərtidir. Təbii ki, Rusiya həmən dövr üçün 2040-cı ilə qədər siz dediniz ki, 2040-cı ilə qədər referendumlar keçilsin. Yox, 2040-cı ildə İlə referendum. 2040-cı ilə qədər alyansa qoşulmasın, yəni NATO-ya və s. Qoşulmasın, ama referendum 2040-cı ildə Bə. deməli, çağrılsın. Yadınıza gəlirsə, mən sizin efirdə bu barədə bir dəfə danışmışdım ki, hətta Mustafa ağanı da dəvət eləmişdilər o zaman bu görüşlərə, ki, Kırımla bağlı hərbi Mustafa Cəmil əməliyyatlar abi, keçirilir. bəli. Kırım Bəli, liderli. Kırımla bağlı özür istəyirəm. Yəni Kırımla bağlı dağıntılar olmaması üçün, yəni hərbi əməliyyatlar keçirilməməsi üçün Kırımın məsələsi təxminən bir, elə həmən ki bu vəziyyət alınır təxminən 15 ildən söhbət gedirdi. 15 il ərzində, yəni belə deyək, iki il idarə olunsun Kırım və o zaman referendum keçirilsin. Amma bu da yəni Ukraynaya sərf eləmir. Çünki Sovetlər Birliği dövründə və indi də Kırım Türkləri iddia edirlər ki, 1 milyona qədər deməli Rusiya ora insan daşıyıb, Kırıma insan gətirib, həm də tam militarlaşıb. Rusiya deməli təxminən 5-6 dəfə Kırımdakı silahlı qüvvələrin sayını artırıb. Ondan da əlavə, yəni əhalini köçürüb bura. Rusiyadan çoxlu əhali gətirilib. Təbii ki, referendumun nəticələrini bərbaşdan demək olar, çünki Kırımda cəmi cümlətən 14% Kırım Tatarlarıdır, ümumi əhalidən söhbət gedir. Yerə təxminən bir o qədər də Ukraynalılardır, ola bilsin biraz daha çoxdur. Yerdə qalanlar hamısı belə deyək, 70%-ə qədər də Rusiya əhalisidir, yəni Rusdur belə deyək, etnik mənada. Bu cəbhə xəttinin dondurulması təbii ki, Ukraynaya heç cürə yəni, sərf etmir və sərf etməyəcək. Yəni dediyim kimi, bu Türkiyənin baxışıdır. Yəqin ki, Çinlə bunu razılaşdırıb. Çünki bu günləri Təhlükəsizlik Şurasının deməli toplantısında BMT-də Çinin nümayəndəsi Çuan'dır gerek şifa, yani soyadı adımda değil. Gəliz bir soyadı var. O bildirdi ki, yani Ukrayna'ya silah vermek müharibəni qızışdırmaqdır. Ukrayna'ya silah vermeyin, danışıqlar dövrüdür. Belə görsənir ki, hər halda bir üç bucaq formasında Çin, Türkiyə və Rusiya bu deməli sazişi müəyyən mənada önceden razılaşdırıblar. Hər Bilirsiniz, halda Elxan Bey. davranışlar, hər üç tərəfin davranışı, aydındır Lukaşenkanın davranışı da bu yani bir mənalıdır. Hər halda üç tərəfin eyni aksent, eyni nöqtəyə vurması bundan xəbər verir. Bilirsiniz, ben biraz skeptik yanaştım ki bu doğrudan da Türkiye böyle bir şey teklif etmiş olabilir mi? Neye göre? Çünkü biz Türkiye'nin Birleşmiş Milletler Teşkilatı'nda hansı qətnamələrə səs verdiğini görmüşük. Ki bu Rusya qüvvələrinin bütün Ukrayna ərazisindən çıxarılmasına səs verib dəfələrlə Türkiyə. Türkiyə rəhbərliyi dəfələrlə Ukraynanın ərazi bütövlüyünü tanıdığını və ona dəstək ifadə edib. Yəni faktiki olaraq bu işe bu formada yazılan təklif əslində bütün bunlar üstünə xətt çəkmiş olur. Bu Ukraynanın ərazi bütövlüyünü tanımamaq deməkdir. Evet. Yəni əsas məsələ odur ki, Rusiya işğal etdiyi ərazilərdən çıxmalıdır və bu sülh dırnaqarası sülhdə bu yoxdur ki, sən çıxmalısan. Sadəcə olaraq harda deyir, nə qədər qoparmısansa, nə qədər elə orada qal, ondan artığını istəmə. Açıqı mən hələ də inana bilmirəm ki, bu Türkiyənin bir rəsmi planı olmuş ola bilir. Və mən gördüm ki, daha çox bunu Rusiya mənbələri paylaşırlar. Yəni bəlkə biraz da gözləyək, bəlkə biz Ankara'dan bunun təksibini aldıq. Çünkü inanılmaz bir Ankara'yı şey bu. teşvik edersiniz. Açıq Sayın aydın Sultan, təslimçiliktir bu. eğer Ukrayna'nın prezident ofisi resmi malumatında ve ben burada gözümün kabağındadır, bildirir ki Ukrayna prezidenti ofisi demeli tercüme edeyim. Yeni sülh müqaviləsinə reaksiya bildirir. Yani Rusya ve Ukrayna təşrif elətdi ve bildirir ki daha doğrusu elan edir ki Ukrayna
öz sülh formulası ilə, Vladimir Zelenski'nin öz sülh formulası ilə hərəkət edəcək. Yəni, Ukrayna tərəf bunu avtomatik geri attı. Onun olması rəsmidir və dediyim kimi, cuya ki, 2022-ci ilin aprel-may danışıqlarında, ya da zəgər İstanbul danışıqlarında, cuya ki, Rusiya tərəfin elədiyi təklifdir. Bilirsiniz, nə baş verir? Bu baş verir ki, artıq deməli, qlobal cənub dövlətləri də təsdiq elədilər. Qüvvələr münasibəti kəskin dəyişir Rusiya əleyhinə. O cümlədən Çindən başqa demək olar ki, dünyanın hamısı, yəni Ukrayna koalisiyasında birləşir və Vladimir Zelenskinin təklifi ilə keçiriləcək sülh samitində 15-16 iyun Cenevrədə, İsveçrədə keçiriləcək sülh sazişində iştiraka razılıq veriblər. Və bir mənalı olaraq təbii ki, ilk şərt, Ukraynanın ilk şərti, Ukraynanın müstəqilliyi tanınan zaman, deməli BMT tərəfindən və dövlətlər tərəfindən tanınan ərazilərə nəzarətinin bərpa edilməsidir. Müəyyən mənada bilirsiniz, həm də belə məlumat elə bir ki, sıxlığı, bolluğu yaradıblar, yəni bununla bağlı. Ona görə belə deyək, dünya agentliklərində ola bilsin çox işlədilmir və Ukrayna tərəfdə bunu heç yəni yaxına buraxmır. Çünki elə çıxan kimi mən də yazmışdım ki, alınan bir şey deyil bu. Facebook'da yazmıştım, mən izah eləmişdim ki, nəyə görə? Ateşkəslə güya NATO'dan imtina. NATO'dan Ukrayna necə imtina edə bilər? Əgər NATO və Avropa Birliyi üzvlüyü parlamentin konstitusiya çoxluğu ilə Ukraynanın konstitusiyasında yazılıb. Bu bir, ikinci Ukrayna əhalisinin, yəni sonuncu, mən hətta bax, heç bir həftə keçməyib, sonuncu sorğuları bildirirəm. Ukrayna əhalisinin 82-83% həm NATO, həm Avropa Birliyinin üzvü olmağı istəyir və Ukrayna qələbə çalmasına da inanır. Bu mənada, nə hansısa bilirsiniz, bu dediyimiz məsələdir də görünür ki, o necə ki, Brüssel görüşünə Türkiyə, ya doğrudan da müəyyən mənada elə hardasa bir idarəçilik itirilib. Çünki o Brüssel görüşündə bir xalaxətrin qalması Azərbaycanı dəstəkləyən bir bəyanat verildi, amma ondan sonra heç kəs heç nə danışmır Türkiyədə. Mən Paşinyan, deməli, o üç tərəfli görüşdən danışıram, dörd tərəfli daha doğrusu. Həmən şeydə burada buna oxuşur. Elə bir ki, nəsə pulla yazılmış bir şeydir ki, hə, siz o vaxt belə danışmışdınız, indi gəlin həmin şərtləri mən sizə təkrar göndərirəm. Yəni, bu Rusiyanın təklifləridir təbii ki. Və Rusiyanın təklifləri nə zamanla bizim üçün ya qanun ola bilər və kim risk eləyər ki, bunu imzalasın? Sizə əmin Açıq aydın ki, Rusiyanın təklif, elə bil ki, Ruslar yazıb Ukrayna bunu. Ukrayna tərəfdə Bəli. Heç bir siyasətçi Bəli. Belə sülh müqaviləsinin dilinə gətirə bilməz, Bəli. Asarlar onu. Bəli. Yəni, o qədər insanlar itkilər veriblər, yəni müəyyən gərginliklər var, ölkənin belə deyək, dağıdılmış hissələri, qaçqınlar, köçkünlər, yəni o qədər müəyyən mənada heç kəs yəni bunu ciddi sənəd kimi qəbul eləmir. Çox təəssüf olsun ki, Türkiyə tərəf təkrar göndərir və dediyim kimi göndərərəm indi məqaləni də sizə. Ukrayna prezidentinin ofisi təsdiq edir ki, bəli, bizə belə bir yəni Bilirsiniz, yeni mən hər halda yerini doğur göndəriblər. Yəni yeni sülh müqaviləsi göndəriblər. Bilirsiniz, Elxan bəy, nəyə görə mən buna skeptizmlə, hələ də skeptizmlə yanaşıram. Hətta sizin dediklərinizdən sonra özüm də inanın bu saat qarşımdadır bu barədə yazanlar. Ona görə ki, biz dezinformasiya müharibəsinin ortasındayıq və çox güclü dezinformasiya propagandası gedir. Mən əminəm ki, Türkiyə tərəfindən hansısa bir sülh planı olmuş ola bilir. Kiyevdə onu almış ola bilir, onunla tanışır. Amma bu formada mən açığı hər halda mənim üçün ağla sığmaz görünür ki, Türkiyə belə bir şey dəstəkləmiş. Özə yazırlar ki, güya Cümhurbaşqanı Erdoğanın dəstəyi ilə güya ki, o Putin də bunu Putin və Zelenski göndərir və artıq Erdoğan bunu istəyir. Bilirsiniz, yəni hər halda hansısa məqamları bəlkə doğrudan da bənziyir. Məsəl üçün, mən inanıram ki, Türkiyə deyə bilər ki, dərhal atəşkəs və s. yaxud tutalım ki, Avropa Birliyinə etiraz etmə NATO. Onsuz da bugün Ukraynanın NATO-ya üzvlüyü gerçək deyildir. Amma bu formada ki, sən
ümumiyyətlə demək ki, Rusiya ərazilərdən geri çıxacaq. Demək ki, və de ki, harada nəyə tutmuşsansa səninki olsun, buyur, keçdik ondan. Yəni, bunun açıq adı təslimçilikdir. Ona görə mən sizə xahiş edirəm ki, biz bir neçə gündə gözləyək. Hər halda mən düşünürəm bir ki, biz bunu... razılaşmıram. Buyurun. Bir fikrinizlə razılaşmıram ki, yəni Ukraynanın NATO üzvü olması məsələsi real deyil. Ukrayna elə faktik olaraq demək olar ki, 70%, 80% NATO üzvüdür. Ukrayna həm də oradan NATO standartlarına keçib, ordunun idarə olunması standartları, hər şeyi NATO standartlarına keçib. Bu mənada təbii mən də razıyam ki, formal olaraq, yəni bu gün sabah, hətta tutaq ki, Washington samitində, iyul ayında 75-ci yubiley samitində Ukraynanın NATO üzvü olması ilə bağlı qərar veriləcəyinə mən də skeptik yanaşıram. Amma biri var, biri siz o yerə bax qaydacaq indi dostlarımız da küsürlər o dəqiqə, yəni inciyirlər, məktub yazırlar. Elə bir ki, Azərbaycan müxalifəti deyir ki, mən reyestrdən keçmiş müxalifətim. Yəni vacib deyil ki, məsələn, bu dəqiqə Ukrayna ilə həqiqi mənada bircə 5-ci maddə ödənilmir, onda dövlətlər bizə silahlar verirlər. Yəni doğrudan verirlər və bu günlər Avropa, bilirsiniz, bilmirsiniz, yəni Avropa Birliyinin iki mühüm qərar oldu. Birinci o, deməli, Avropa Birliyinin bütün ödənişlərini dayandırdılar ki, Ukraynaya silah verək sonra bu bir. İkincisi də, düzdür, orada şərt də var. İkinci belə bir qərar qəbul edildi ki, gözləyirik aprel ayının axırına, sonuna qədər. Amerika Birləşmiş Ştatları, Ukrayna söz verdiyi 60 milyard dolları vermirsə, Avropa Birliyi Ukrayna bir dəfəlik 50 milyard evroluq, avroluq yardım edir. Yəni bu belə qərar da var, amma dediyim kimi şərt, ilkin şərt birinci cümlə belədir. Əgər Amerika Birləşmiş Ştatları Ukraynaya kömək etməzsə, Avropa və Avropadakı bizim qonşu dövlətlərimiz ilk növbədə, yaxın qonşularımız, yəni həmsərhəd dövlətlərimiz çox yaxşı anlayırlar ki, Allah eləməsin, Ukrayna müharibəni ucuzarsa onları Rusiya bir günə keçər onların ərazisinə. Çünki cırtdan kiçik dövlətlərdir onlar. Slovakiya da Ukraynanın 2-3 oblastı, yəni vilayəti buydadır. Həm də axı Ukraynada kimi döyüşən, döyüşkən və son 10 ildə müharibə keçən ordusu yoxdur. Ona görə Avropa Birliyi, bilirsiniz, yəni nə demək istəyirəm? Formal olaraq təbii ki, NATO ilə bağlı sənədləşdirmə məsələləri var. Yəni NATO üzv olmaq müəyyən bir prosedurdur. Ukrayna ərizə verib. Parlament, prezident, yəni Nazirlər Kabineti ərizə verib, özü indi yox, 2008-ci ildə. Amma NATO üzv olmaq üçün ümummilli referendum da keçirilməlidir. Yəni bu da bir prosedurdur. Və bu günləri Ukraynanın bu proseduru yerinə yetirmək imkanı yoxdur. Sadəcə sorğularla bunu bildiririk ki, yəni 82-83% Ukrayna əhalisi NATO üzv olmaq istəyir. Yerdə qalan nə istəyiriksə, təbii ki, hava hücumundan müdafiə sistemləri ilə bağlı problemlər var, mərmi problemləri var. Bu müharibə ilə başdan ayağa problemdir. Ola bilsin ki, bəli, Türkiyə siyasi hakimiyyətini inandırıblar ki, doğrudan da Rusiya bu dəfə elə gəlir ki, bu dəfə sel kimi gəlir. Yəni, bilirsiniz, media eləyir hamısını. Azərbaycandan da, məsələn, mənə müraciətlər də olur, heç kəs də inciməsin. Özüm imtina eləyirəm. Yəni, səbəb tapıb imtina eləyirəm, çünki çox... Elxan bəy, mən nə üçün o dedim ki, bugünün məsələsi deyil NATO? Əslində, mən düzdür, gərək fikrimi tamamlayaydım. Yəni, mən nəzərə tutmuram ki, onsuz da bu qeyri-realdır. Hərçən ki, bugünkü bu ayki, daha doğrusu qarşıdan gələn samitdə dediyiniz kimi doğrudan da olmayacağı gözlənilir. Mən nəyi nəzərə tuturum? Yəni, 2040-cı il, hər halda burada belə yazılıb, güya deyilir ki, 2040-cı ildə Ukraynada bir referendum keçirilsin ki, ölkənin xarici siyasəti ilə bağlı cəmaat özü qərar versin. Yəni, bu deməkdir ki, siz qərbə mi istəyirsiniz, yoxsa ki, Rusiyada mı olmaq istəyirsiniz? Yəni, bu sanki bir vaxt udmağa bənzirdi. Yəni, 2040-a deyir, ya ağa ölər, ya nə bilim, eşək ölər. Bəli, üzr istəyirəm. Yəni, bu 2040-acan, indi 2040-acan Putin neçə yaşı olacaq? 36-da 83 yaşı olmalıdır. Deməli, üstə gəldi, 87 yaşı olacaq Putin-də. Yəni ki, onun sağ olmayacaq ki, onu... Post-Putin dövrü üçün hesablanmış bir şeydir. 2040-da görə Ukrayna özü qərar versin. Yəni o vaxta qədər... Putinin xilas üçündür. Mən belə yenə deyirəm, yəni elə bir ki, o Brüssel görüşü ərəfəsində axırıncı gün Rusiya, Türkiyə Xarici İşlər Nazirliyinin verdiyi bəyanata bənzədi. Və sonrası niyə arxası niyə siz gəlmədi yaxşı o bəyanatın ki, biz
regionda gərginlik yaradar, Azərbaycansız görüş filan filan. Sonra bak ondan sonra görürsünüz, neçə gün keçib, bugün ayın 13-ü. 8 gün keçib, yani bir hafta bir gün keçib, ondan sonra, Türkiye bu meseleye bir de qayıtmır. Elə həmənki şey de budur. Yani güya o vaxt siz danışmışdınız, imzalayırdınız, Putin elə bir ki kart blanş verirler, elə bir ki boğulan Putin'e el uzadır Türkiye tərəf ki, ha, ona göre siz de oradan Kiyev'den kaçıp getmişsiniz ki, Çerniqov'dan çıxıb getmişsiniz ki, o vaxtları güya Ukrayna deyib ki, hə, imzalaya bilərəm güya, elə şey olmayıb. Yani oradan gələnlərin biri de Mustafa adı, siz de tanıyırsınız. Yani orada olanlar o dəqiqə Ukrayna tərəf, yani imtina ediblər ki, belə bir müqavilə qeyri mümkündür. Yani ha, bu, siz kimsiniz ki, bizə müəyyən eləyəsiniz ki, bizim xarici siyasət. Biz xarici siyasəti nə qədər müəyyən eləyirlər? Ukrayna müstəqil dövlətdir. Yani xarici siyasət çoxdan müəyyən edilib. Yani elə bir ki, bilirsiniz necədir? İnformsiz nə razıyam bu mənada ki, doğrudan da elə bir ki, görüntü, oyun müqaviləsidir, daha oyuncaq müqaviləsidir. Yani sizce bu Putin'in Türkiye gelmesiyle bağlıdır mı? Yani yeniden danışırlar ki, bəs gelecek, gelmesi gözlənilir. Yani bu ona bir hazırlıq olabilir mi? Ya hansısa bir Türkiye kömək edir, nə bilim, sülh müqaviləsi imzalamağa. Ona hesablanmış hesabilir mi? Senden halda Türkiye-Rusya münasibətləri için, çünkü bilirsiniz, faktdır ki, hər ildə Rusiyadan təxminən yəni sanksiyalara qoşulmayıb Türkiyə. Düzdür, 37% aşağı düşüb Türkiyə-Rusiya eksport importu, yəni eksportu. Türkiyədən eksport 37% düşüb və minə qədər güya məhsuluma inanmaq da olmur da, bilirsiniz. O qədər yalan danışırlar ki, yəni belə deyə bu hakimiyyətlər, hökumətlər onların verdiyi statistika insan inana da bilmir axıra qədər. Hər halda verilən rəqəm bundan ibarət ki, 37% ki, aşağı düşüb eksportu Türkiyənin. Ola bilər təbii ki, təbii ki ola bilər. İstənilən halda bu Putin'e əl uzatmaqdır, hansısa bir formada bir-birisiz ona qarşı addım atmaqdır. Belə sülh müqaviləsini bu gün açıb ortaya qoymaq və bilərəkdən, və təbii ki, %100, yəni heç buna şübhə yoxdur. Hamı istehsa ilə qarşılayır ki, bu nə müqavilədir? Siz necə müəyyən eləyə bilərsiniz? Biz hara gedirik, haçan gedirik, kimlə gedirik? Bəs bir belə itkilər, yarım milyon dinc əhali ilə bir yerdə Ukrayna itkilər verib. Şəhərlər dağılıb. 1 trilyonluq, nə bilmə, bütün sistem, belə deyək də, dövlətin idarə olunması düzdür, yerindədir, amma iqtisadiyyatın yarısı çöküb. Sadece bilirsiniz, yani deyir, şərq-şərqdir. Yani aslında Cumhurbaşkanı Erdoğan özü de bununla fəxr edir. Deyir ki, mən xatırlarım Türkiyədə genel seçkilər ərəfəsində, məsəl üçün, Kılıçdaroğlu necə dol ələ salırdı. Deyirdi ki, baba, sən deyirsən ki, Rusiya sanksiya tətbiq edək, sən kimsən ki, Rusiya əlaqələri pozasan. Yani onun aləmində siyasət, diplomasiya odur ki, vals oynayacaqsan. Həm Ukraynaya silah verəcəksən və verir də, nə bilim, bayraqlar da verir, elə deyil mi? Həm də Rusiya kömək edəcəksən, nə bilim, həm ayaqda qalmaq, həm sanksiyaya qoşulmursan, amma eyni zamanda bax sizin dediyiniz kimi özün də etiraf edirsən ki, təxminən 35% ticarət dövrəsi lazım. Bu böyük bir şeydir. Biz nəzərə alsaq ki, məsələn, Azərbaycandır, Ermənistandır, Qazaxstandır, bu ölkələrdə təxminən o qədər eksport artıb sanksiyalar qüvvəyə minəndən bəri. Yəni onun aləmində, Ankaranın, yəni Erdoğanın aləmində elə siyasət aparmaq budur. Yani buna da reverans eləyəcəksən, buna da reverans verəcəksən ki, mən dünya siyasətçisiyəm. Bax, belə bir təsirat verəcəksən. Cuya da, üzr istəyirəm, icazəsindən, yəni bu vacib məqamdır. O, siz deyən kimi, de, pint adamın əlində, hər şey pintidir. Yəni, Yunus Simrə deyirdi, çün kəməl eləmədin, gərək ki, var 100 il oxu. Quran oxuyanlar var ki, bilir ki, oğrudurlar, baş kəsəndilər, banditdilər, yalandan gedirlər, həccə filan. Yəni, bunlar bilirsiniz. Cuya ki aldatmaq, cuya ki hamıya, hamını aldatmaq, hamıyla oynamaq, yəni hiss edirsən ki, sənə ehtiyac var, yəni Kırım Tatarlarının çünki bir Türkiyə düşüncəsi var, Türkiyə Cumhuriyyəti arxamızdadır, Türkiyə Respublikası arxamızdadır və tarixən də belə olub da bilirsiniz, yəni Kırım xanlığı olanda yəni birbaşa Türkiyə Osmanlı ilə əlaqələr olub. Bu mənada bu günləri elə onları da pis duruma salırsın. Çünki bu danışıqlarda indiki müdafiə naziri Rüstəm İmirov da iştirak edirdi. Öz dövlət nümayəndə heyəti sədrinin mavini idi. Və Mustafa Ağan da xüsusi olaraq dəvət eləmişdi Türkiyə tərəf ki, gəlin bura, sizin necə deyirlər, axsaqqal sözünüzdə ehtiyac var ki, Kırımda müharibə olmasın. 2040-cı ildə referendum eləyərsiniz.
Yani o zamana qədər baxarıq da indi hansı formada belə deyək, tərkib dəyişər, güya tərkib dəyişər. Yalancı bir şey idi. Ya bu mənada əlbəttə ki, yəni amoralnəs deyirlər de, buna mənəviyyatsızlıq deyirlər. Bunun başqa da yoxdur. Yo, bu həqiqətən arxadan bir zərbədir. Mən açığı şokdayam. Mən hələ də inanmaq istəmirəm ki, belə bir sənəd doğrudan da Şükür niyə təklif sən olunub. İstanbul? Yəni başa düşürəm, amma bilirsiniz, biz necə böyük bir dezinformasiya müharibəsinin ortasında olun. Yəni hər gün biz nə paçka-paçka bu cür dezinformasiyalar alırıq. Və siz bu yalnız Krım'a xəyanətdir, bu bütün Ukrayna xalqına xəyanətdir. Yəni Bəli. sən faktiki olaraq mövqeyindən geri çəkilməkdir. Zəbt eləmişsən, işğal etmişsən, əcəb etmişsən, səninki olsun. Mən həqiqətən də bu, belə deyək də, beynəlxalq hüquqların xəyanətdir, pozulmasıdır. Onda belə hər şey elə olar da. Yəni get gir qonşunun torpağını işğal et və üstündən 2 il keçəndən sonra başqası desin ki, NATO üzvü olan bir ölkə desin ki, halal xoşuna olsun. Belə, mən bilirsiniz, yeri gec bir şey de soruşum. Siz toxundunuz Krım Tatarlarına. Yani indiyənə dək Krım Tatar lideri iştirak etməyib Türk dili dövlətlər samitində, elə mi? İştirak Hayır, etməyib. Yani hem de xalqlar yox məhz. Rusya tərkibində olan Türk dilli devletlerin liderleri de iştirak edilmirlerdi. Onlar axı müstəqil sayılmırlar. Ama her halde Mustafa Ağa'nın necə deyirlər, bir mənəvi haqqı var ki, onun 80 yaşını çılması təbrik eləməliydiler. Her halde milli qəhrəmanlığını təbrik eləməliydiler. Mesela öyle şeyler var ki, bilirsiniz, Türkçülükten, bayağı dediğim ifadədir. Yani yalandan həccə getmək kimi bir şeydir. Necə deyirlər, tülkü həccə gedir. Yığışırlar, Turandan danışırlar. Rus dilində Turandan danışırlar. Özləri evlərində də, öz aralarında da Rus dilində danışırlar. Həm də Turançılıqdan danışırlar, Türkçülükdən danışırlar, mənəviyyatdan danışırlar. Həm də Yok diktatordurlar, həm də bilirsiniz. xalqlarına əzab verirlər, həm də xalqlarına zulüm verirlər. Yəni bu gözümüzün qabağındadır. Yo, mən başa düşürəm ki, əsas problem odur ki, yəni sən Türk dili deyəndə xalq mı götürəcəksən, yoxsa dövlət mi götürəcəksən? Mən fərqindəyim ki, əgər Türk dili xalqların zirvəsi olursa, bu doğrudan da məsəl üçün İran baxımından problem yaratmış ola bilər. Amma eyni zamanda axı Kırım fərqlidir. Yani biz həqiqətən Ankara'nın doğrudan da Kırım'a dəstəyini də görmüşük, heç olmasa dildə. Və bu cür asanlıqla Kırım'dan keçmək ki, məlum deyil ki, Kırım da Rusiyadır. Yani bu anlama gəlir. Mən əminəm ki, Kırım rəhbərliyi böyük məmnuniyyətlə də gələrdi, iştirak edərdi. Heç olmasa müşahidəçi Təbii. kimi. Kimdir Viktor Orban gəlir? Viktor Orban'ın nə daxili var Türk dilli dövlətlərə? Yuxarıdan Heç aşağı bir heç bir daha. əlaqəsi yoxdur. Amma sən, məsəl üçün, bəli, Mustafa Cəmilovu çağırma və sonra de ki, mən Türkçüyəm. Əlbəttə, qonaq qismində dəvət eləmək olar da. Mən də başa düşürəm ki, ayrıca Müşahidəçi, bəli, bəli. beynəlxalq hüququn ayrıca subyekti deyil hələ ki Kırım ve işğal altında. Ama qonaq kimi dəvət eləmək olar ki, gəlin bir dərdinizi danışın. Görək nə dərdiniz var. Tatarstan, yani Rusiyadakı olan Tatarstan. 22 ildir ki Dövlət Dumasına qanun layihəsi verib. Yəqin bilirsiniz də, yəni türk dillərinin fonetikası Çiril əlifbası ilə ödəmək olmur. Yəni hərflərlə fonetika üst üstə düşmür. Yəni mən bu Kırım Tatar dilinin Latın qrafikasına keçmə komissiyasının sədri kimi deyirəm. Ona görə problemlər var. Dövlət Duması 22 ildir onlara icazə vermir. Tatarstanlılar öz dillərində bütün məktəblər demək olar ki, çoxu bağlanıb, yəni hamısı rus dilindədir və öz dərslikləri yoxdur. Yəni bu məsələləri qaldırmaqdan, əgər siz türkçülükdən, türk dünyasından, Turan nə bilim ideyasından, əslində bu ideya coğrafi ideyadan söhbət getmir, mənəvi dəstəkdən söhbət gedir. Yəni bu dövlətlərin bir yerdə birləşməsi Saxadan tutmuş, yəni Sibirdən düz nə bilim Adriatik dənizinə qədər, Balkanlara qədər cüya bir ərazini siz cüya birləşdirə bilməzsiniz ki. Yəni bu iş, hansı formada birləşdirəsiniz, necə birləşdirəsiniz? Söhbət Yenə de ikili mənəvi birlikdən standart. gedir Yani və bu mənəvi birlikdə ən çox ehtiyacı olan xalqlar Uyğur türklərinin adı çəkilmir. Halbuki son bilmem indi rəqəm deyə bilmərəm. 2 milyon azalıb Uyğur türklərinin sayı. Çünki Çin onları orada genosid eləyir. Məsələn bir uşaqdan artıq olmaz, filan olmaz. Onlara zülüm verirlər orada. Dəhşət. Deməli
Sonra Tatarstan'dan bağlı, ya Kırım Tatarları olsun, ya Başkırtlar olsun, ümumiyyətlə də Türk xalqlarıyla bağlı. Bunun hamısı təbii ki, pərdələnməkdir. Bunun hamısı bayaq dediyimiz kimi də, yəni bir belə axı necə sən beynəlxalq, işte, beynəlxalq, qonşu xalqlara necə yaxşı ola bilərsən, gəlir öz doğma xalqı incidirsən. Bəli, yəni əslində Krim platformasında iştirak edir Ankara. Bilmiyorum, axıradakı iştirak edir mi? Herhalde birincilerde iştirak edirdi. Əlbəttə iştirak Bəli, eləyir ama digər taraftan və da, bəli. dediyimiz kimi də bilirsiniz o yumurtaları həm qazın altına yığır, həm toyuğun altına Bəli, yığır. bəli, İndi bəli. hansı daha tez bala çıxardar? Yəni Türkiyəni mən belə başa düşdüm ki, xarici siyasəti, bugünkü xarici siyasəti belədir. Həm sanksiyalara qoşulmuram Rusiya əleyhinə. Hamı da bilir ki, kontrabandanın böyük hissəsi Türkiyədən, Türkiyə üzərindən gedir. Bu bir. İkincisi də bu tərəfdən də Ukraynaya silah satıram, özü də qəşəng satıram. Yəni çoxlu satıram və baha satıram. Məsələn, mən açıq deyirəm, burada bir sir yoxdur. Bayraktarların bir divizyonunun dəyəri 600 min dollardır. 3 milyon dollara 5 qat qiymətə satıram. Həm kömək eləyirəm, yəni bu tərəfə, işğala məruz qalan ölkəyə, bu tərəfdən Kırım Tatarlara deyirlər ki, əhsən, Türkiyə bizim yanımızdadır, bayraktarlar verir. Bu tərəfdən də götürürsən deyirsən ki, Ukraynanın nə bilim əraziləri 2040-cı ilə qədər işğalda qalsın. Və bunlar yazıqlar qırıldılar, öldülər, qurtardılar. Doğrudan qurtardılar. Yazıqlar 50 il gözləmişdilər Orta Asiyada o səhralarda. 44-cü ildə bilirsiniz də may ayının 18-i deportasiya olunmuşdular. Özdə %99%. Necə deyərlər? Əllə sayılan qədər, sayıla bilən qədər Kırımda Kırım Tatarı qalıbmış. Yəni mən bizə şahidlərdən ifadələr var da. İndi 50 ildən sonra qayıtdılar. 90-cı illərin əvvəlləri, 80-ci illərin sonlarında icazə verildi bunlara. 90-cı illərin əvvəllərində o da ki, Mustafa kimi fədailərin 27 il həbsdə oturmaq hesabına. Ondan sonra gəldilər yazıqlar bir də elə öz vətənlərinə çatan kimi ikinci dəfə işğal oldu. İndi bunlar da qaldılar yenə bir də çöllərdə. İndi orada da dediyim kimi 14%. 14% də təxmin edir Kırım əhalisi 2 milyona yaxındır. 14% edir 280 min o qədər də deyil. Çünki 30 mindən artıq köçüb. Bir hissəsi də Türkiyəyə köçüb, heç qayıtmayacaqlar. Bir hissəsi hətta düzdür, çox cüzi bir hissəsi. Orta Asiyaya qayıdıblar. Daşkəndə, nəmin Səmərqəndə, tanıdıqlarımızdan deyirəm mən. Təxminən qaldılar 200 min. 200 min də Rus gündə partiya partiya deməli həbs edir. Sonuncu məlumat, məsələn, aparıblar Vladikavkaza cinayət işi qaldırılanlar 298 nəfəri hər gün Kırım Tatarlarından kimisi həbs edir ruslar. Və bu hesabla Rıza kimi həbs edir? Reproduktiv, yəni gəncləri həbs edir. O gənclər ki, evlənməlidirlər, ailə qurmalıdırlar, övladları olmalıdır. Yəni bu millətin artmasının qarşısını alaraq Rusiya imperiyası, şovinist Rusiyası yəni bu hərəkətləri eləyir və siz də götürüb belə bir biabırçı sülh sazişi, adında sülh sazişi qoyublar. Sülh sazişi, yekəşdə yazılıb siz sülh sazişi təklifi. Türkiyənin sülh sazişi təklifi, güya ki, Çinlə də razılaşdırıb, yəni bunu qiyabi deyirlər. Yəni bunu orada yazılmıyor müqavilədə ki, Çinlə razılaşdırılıb. Yəni nə deməkdir? Putinin düşdüyü vəziyyətdən, ümumiyyətlə, həmişə danışdığımız kimi də demokratiyalarla diktatoraların müharibəsi gedir. Və diktatorlar çomalaşıblar bir yerə, deməli, necə deyirlər, bir toplum yaradıblar və bu toplumun da Putinə, məsələn, Putin 2 gündür susmur. Lukashenko'nun yanında üzr istəyirəm sizdən vətən, amma hırıldıya hırıldıya. Görürsünüz, biz ona görə deyik, Kiyev'dən çıxdıq. Ona görə Ukraynanın Kiyev'i, Çerniqov'u ona görə boşaltdıq ki, o vardı o zaman deyir, biz aldatdılar, hazır idilər bunu imzalamağa. İndi imzalasınlar, biz hazırız imzalamağa. Bak, belə bir cəfəng belə bir nə bilim neyse. Yeri gəlmişkən bugünlər Türkiyə ilə də danışıqlar gedir. Məsəl üçün, Xarici İşlər Naziri Hakan Fidanla ki, İrana da təsir etsin, yəni cavab verməsin. Bildiyimiz kimi bir neçə gün əvvəl İranın Dəməşqdəki konsuluna hücum olmuşdu. 7-8 nəfər ölmüşdü və onlardan ikisi də İran generalı idi. Və sırağı gün İran ali lideri dedi ki, bu hücum cavabsız qalmayacaq və belə deyək, dünya bu gün
ya sabah belə deyək ki, bir hücumun yaxud cavab hücumunun olacağını gözləyir. Həqiqətən də ABŞ kəşfiyyatı da Britaniyada bildirir ki, belə bir hücum ola bilir, belə bir cavab ola bilir əslində. Biraz əvvəl ABŞ prezidenti Joe Biden'ın çıxışında o da bir müraciət etdi İrana, don't eləmə dedi, yəni cavab vermə dedi. Bilirsiniz, yəni mən sizin nə fikrinizi almaq istəyirəm bu məsələdə. Yəni aydındır ki, İran necəsə buna cavab verməlidir. Çünki verməsə bu da bir abırçılıq olur ki, bu ölkənin zəiflədiyini göstərir. Amma necə cavab vermək? Yəni o da deyək ki, məsəl üçün İranın birbaşa ərazisi vurulmadı da, onun da Dəməşqdəki konsulluğu vurulub. O da mı seçəcək, tutalım, İsrailin mi hansısa səfirliyini vuracaq, yoxsa birbaşa İsrailin mi vuracaq? Yəni, bu, sizcə bu həll edici mi olacaq? Yəni, məsələn, əgər birbaşa İsrail vurursa, bu artıq bir müharibə riskidir. Yəni, siz də mi belə hesab edirsiniz ki, yəni, bu əsas budur, yəni, haranı seçiləcək? Məsələnin ciddiliyi bundan ibarətdir ki, əvvəllər tutaq ki, İsraili hədələyənlər ayrı-ayrı generalları idi, ayrı-ayrı dövlət xadimləri idi. Bu dəfə ali baş, nə deyirlər, ali ruhani lider. Əli Xamneyi özü bildirdi ki, İsrailin özü məhv ediləcək. Yəni, indi geri də çəkilə bilməz, siz dediyiniz kimi çox yerində qeyd elədiniz. Çünki deyərlər ki, Bivet bir qoca bir elə ağlından gəlib onu danışıb da geri çəkildi. Çünki dönənləri mən informasiya məkanında özüm çox belə bir neçə yerdə oxudum ki, İranın üstörtülü belə bildirmiş ki, əgər İsrail BMT Təhlükəsizlik Şurasında boynunu alarsa cinayətini və üzr istəyərsə, İran düşünə bilər bu mövzuda. Amma İran artıq zərbələr endirdi, yəni bilirsiniz, bir-iki saat bundan öncə öz proksilərinin əli ilə Hezbollah 50-yə qədər raket atdı. Düzdür, çoxu məhv edilib və ya hər halda İsrail tərəf bildirir ki, heç bir zərər yetirməyib. Və siz də dediyiniz üçün, bəli, təbii ki, yaxın 48 saatdır, hər halda belə deyir kəşfiyyatlar ki, İran tərəfi öz belə deyək, hava sistemlərin, yəni hücum sistemlərin, belə deyək, aviasiyasının, raket sistemlərin, yəni hazırlıq, bir nömrəli hazırlıq şəraitinə gətirib, vəziyyətinə gətirib. Görə, hər halda proksiləri hücuma keçiblər. İran proksiləri hücuma keçiblər, amma risk edəcəkmi? Çünki Amerika və Böyük Britaniya da bu mənada çox qətiyyətli görsənirlər. Dünənləri deməli Britaniya bəyanat verdi və bayaq da siz də təkrir elədiniz. Amerika Birləşmiş Ştatlarının prezidenti bildirdi ki, istənilən aldı İsrailə hücum olarsa, deməli Amerika tərəfindən və Amerika bu dəqiqələrdə elə bax, sizlə danışdığımız dəqiqələrdə regiona yeni silahlı qüvvələr göndərməkdə davam edir. Bəy, İranın səmasında qitələr arası raket də görünüb, görüntülənib daha doğrusu. Mən bilirəm ki, bugün Azərbaycanda da narahat edici məlumatlar yayılır. Mən bilmirəm onların nə qədəri panikadır, amma nə qədər həqiqətən görənlər olub. Sizin fikrinizi almaq istərdim. Yəni, qitələr arası yəni Azərbaycanda da görünmüş ola bilirmi? Sizcə budurmu bu panikaya səbəb? Düzü tam dəqiq deyə bilmərəm, ola bilsin Xəzər dənizi üzərindən uçub, ola bilsin Azərbaycanın kiçik bir hissəsi, yəni Bakı hissəsi, Abşeron yarımadasının üzərindən keçə bilər. Kapustin yar deyilən poligon var, yəni raket poligonu var Həştərxan vilayətində Rusiyanın. Oradan qitələr arası raketlər, Rusiya Müdafiə Naziri rəsmi bildirmişdi. Və həmin qitələr arası raket atılıb. Yəni, İran üzərindən uçduğu bir mənalıdır. Çünki Xəzər dənizi boyu uçub. İndi yenə də deyirəm, əgər Abşeron yarımadasının üzərindən uçubsa ola bilsin ki, o Bakıda yayılan xəbərlər bundan ibarətdir. Çünki o bir çox parıltılı uçur və onu görməmək mümkün deyil səmada. Özdə qaranlıq vaxtı atıblar, axşam üstü. Deməli, Hind okeanına tərəf. Ki orada bilirsiniz, neytral sularda xüsusi yerlər var, yəni orada o partlayışı müşahidə edirlər ki, onun nəticələrində, yəni dəqiqliyini ölçürlər filan. Yəni baş verən bundan ibarətdir. Rusiya tərəf təbii ki, göstərmək istəyir ki, mən hələ güclüyəm. Mən yəni qitələr arası raketlərim mənim sazdır. Hər halda nüvə silah, nüvə müharibəsinə bir işarə edir Rusiya bunlar. Çünki yəni Rusiyanın əsas rolu burada nədir? Nə üçün Rusiya? Yəni söhbət əgər Rusiya dünyanı şantaj edir, o cümlədən Amerika Birləşmiş Ştatlarını, o cümlədən bütün Avropanı, azad dünyanı şantaj edir ki, mənim nüvə silahım var və azad dünya o cümlədən də axıra qədər inanmır və bilirlər ki, doğrudan Rusiyanın silahlarının
profilaktikası olmayıb. Yəni belə deyək də, dediyi gücdə deyil və bunu sübut etmək üçün Rusiya təbii ki, yeni qitələrarası raketlərin sınaqdan çıxardı ki, yox, siz məndən qorxun. Yəni bu mən ata bilirəm. Yəni bu mənadadır. Göstərmək üçündür. Yəni şantaj məqsədlidir və göstərmək üçündür. Çünki Rusiya bunu dəfələrlə sınaqdan keçirib. İndi yəni atmasan da regionda gərginlik yəni, var. Yəni bu təxribatdır da. O cümlədən təxribat həm də regionda gərginlik var. İstər istəməz İndi İran da kiçik dövlət deyil. İran 80 milyondan 90 milyona yaxın İran əhalisi var. Yəni təbii ki, hamı görüb ki, nəsə üstlərindən bir... İndi təbii ki, biri deyir bu İsraildir, biri deyir Azərbaycandan gəldi. Hərə bir söz danışır da. Yəni bunların hamısı belə deyə regionu qarışdırmaq məqsədi daşıyır təbii ki. Bəli, onsuz da yəni biz əslində insanlar gərgin olanda, sənin xanım üzr istəyirəm, gərgin olanda beyinlərinə çox şeylər gəlir. Təbii ki, ilk gələnlər də pis şeylər olur. O cümlədən, yəni müharibə ərəfəsindədirsə İran, ərəfəsindədirsə yox. Yəni Əli Xamneyinin dediyinə görə, Ayətullahın dediyinə görə, yəni müharibə ərəfəsindədir və bir mənalı olaraq İran cəzalandıracaq İsraili. Artıq proksiləri hücum elədi. Amma indi özü risk eləyəcək, eləməyəcək bu başqa məsələdir. Çünki mən deyərdim ki, hətta Amerika Birləşmiş Ştatlarının ritorikasından daha kəskin Böyük Britaniya ritorikası dünənləri səsləndi ki, əgər səhv etsəniz biz sizi məhv eləyəcəyik. O cümlədən də mən oxudum o rus dilli deməli İsrail mətbuatı. İsrail mətbuatı müəyyən mənada elə bir ki, şans kimi dəyərləndirir ki, güya deyəsən yenə də İran nüvə silahı almağa yaxınlaşır. Və yəni bu da bir necə deyərlər bizim o ana dilimizdə cirəvədir, imkandır. Və elə bu dəfə yenə də İranın nüvə silahı yaratmasının qarşısı alınsın. Bəli, yəni situasiyanı çətinləşdirən odur ki, yəni doğrudan da əgər deyək ki, qəza məsələsindəki özünün davranışına görə İsrail tənqid olunurdu və hardasa hətta təkrənlirdi, hətta ABŞ tərəfindən də, Qərb tərəfindən də. Amma bu məsələdə isə biz 100% dəstəyini görəcəyik, əgər İsrail və İran qarşı durması olarsa. Və burada əlbəttə ki, Netanyahu'nun öz vəziyyəti də rol oynayır. Çünki biz bilirik ki, ona qarşı da İsraildə böyük narazılıq vardır və onun bu apardığı əməliyyata, bu müharibəyə, yəni güya məhbusları azad etmək üçün başlanılıb bu, amma məhbuslar bir-bir ilə ölür, azad da olunmur, amma bu müharibəsi də davam edir. Yəni, faktiki olaraq game changer, oyunu dəyişmiş olardı, əgər doğrudan da İsrail və İran qarşı durması baş versəydi. Və əlbəttə ki, İranda da bunu başa düşürlər və gördüyümüz kimi, İran özü də belə bir müharibənin qarşı durmanın olmasından qaçmağa çalışır. Yəni, o da fərqindədir ki, nə qədər qüvvələr bundan qazanmış olardı. Yəni, yəqin ki, təxmin etmək olar ki, ona görə bu İsrailə birbaşa hücum yox, yenə də hansısa proksiyə yaxud Tehran adlandırdığı kimi müqavimət bucağından, yəni, nə bilim, Suriyadan, Liviyadan, bəli, Livandan. Livandan, bəli, olacaq, baxaq. Başqa bir məsələ, bugünlər, daha doğrusu may ayında Putinin inaqurasiyasıdır və biz xatırlayırıq ki, bundan əvvəlki inaqurasiyasında ona ən çox problem yaradan, baş ağrı yaradan Navalny idi, Alexei Navalny idi. Onun meydanlara özündə çıxması, adamları da çıxarması bugün Navalny bitirilib, yoxdur. Və faktiki olaraq mən BBC-də maraqlı bir sürətə bugün rast gəldim ki, deyir, Putini ayaqda saxlayan ölkələr və üç ölkənin adı çəkilir. Ermənistan, Azərbaycan və Qazaxstan ki, faktiki olaraq güya sanksiyalara qoşulmayıblar. Daha doğrusu, bu ölkələr Rusiya kömək edirlər sanksiyadan yayınmağa. Çünki öz aralarında, yəni hansı ölkələr Rusiyanı sanksiya salıbsa, həmin o məhsulları bu üç ölkə doldurur boşluğu import etməklə. Bəli, bu qiymətin inflyasiyasını gətirib çıxarır, amma hər halda piştaxtalar boş qalmır. Bu baxımdan sizin fikirləriniz, yəni bu inaqurasiya,
Yani çok danışılır ki kim gedəcək, kim getməyəcək. Herhalde Putin Əliyevdən özünə daha əmindir. Çünkü Əliyev heç bir hafta qoymadı keçsin. Dərhal tac qoyma mərasimini keçirdi. Ama Moskvada bir ənənə var. Herhalde bir ay vaxt keçir. Yani bunlar müzakirə olunur. Kim gələcək, proqram nə olacaq vəsairə. Və ardınca da əlbəttə ki 8 may Avrasiya samiti və 9 may paradı. Sizin fikirləriniz nə üçün istifadə edəcək Putin bu dəfəki may tədbirlərindən? Tabii ki Putin bu dəfəki seçkilərin ve ümumiyyətlə baş verənlərin hamısı Putin'in necə deyirlər üzünün ağartmaq üçün de belə deyək. Biz hatta gözləyirik ki tabii ki ola bilsin ki bugün yeri gəlmişin Tacikistan Xarici İşlər Nazirliyi Rusya Xüsusi Xidmət Orqanlarına ve Rusya güc strukturlarına da bir bəyanat göndərdi. Yani o tacişlerle bağlı ümumiyyətlə onların o etdikleri haksızlıklar, deportlar filan filan. Ola bilsin ki, Rusya'da hatta cəmiyyəti mütəşəkkilləşdirmək üçün Putin ətrafında yeni terror aktları da baş versin. Yani bu da mümkündür. Çünkü Putin'in reytingi deyilən qədər yüksək deyil. Yani deyiləndən qat-qat aşağıdır. 30% üzərindədir. Yani bunu boynuna alır. Hamı deyir bunu ki, 35%'dir təxminən. Kim gedəcək? Ona oxşarlar gedəcək. Dedi, kim gedə bilər ki? Yani Putin bu günləri axtarışda olan bir belə deyək, beynəlxalq kriminal məhkəmənin axtarışında olan bir şəxs deməyə də dilim gəlmir. Nəsə bir qatildir. Bu mənada onun yanına gedənlər təbii ki, zamanında da kim gedəcək? Həm tarix qarşısında, həm də hüquq sistemi, dünya hüquq sistemi qarşısında təbii ki, cavab verəcəklər. O ki, qaldı Qazaxıstan, Ukrayna, Azərbaycan, Ermənistan məsələsinə. Bilirsiniz, həm sanksiyalardan yayınmaqda kömək edirlər. Mən ən pis Azərbaycanı təsəvvür edirəm, hansı formada Azərbaycan kömək edir. Amma yadıma birdən, siz dediyisiniz, yadıma düşdü ki, Azərbaycan yumurta da göndərdi axı. Yəni, Azərbaycan ərzaqla təmin edir. O cümlədən Cənub bölgəsinin ən, belə deyək ki, ən aqressiv bölgəni, yəni Dağıstan tərəfi, əsas olaraq o cümlədən. Bu bir. İkincisi də Azərbaycan və Ermənistan. Bu mənada Azərbaycan daha çox kömək eləyir. Azərbaycan sülh sazişini imzalamır və Rusiyanın regionda qalmasını təmin edir. Əgər sülh sazişi imzalansa, Rusiyanın yəni regionda olmasına ümumiyyətlə ehtiyac yoxdur. Çünki Gürcüstan tərəf Rusiyanı aqressiv ölkə kimi adlandırır. Düzdür, Rusiya ilə biznes olan İvanaşvili hökumətidir. Ama bütövlükdə belə deyək, Gürcüstan hökuməti və dövləti bildirir ki, onun ərazilərini Rusiya işğal edib və özünə birləşdirib. Bilirsiniz de, Cənubi Osetiyanı da, Abxaziyanı da güya müstəqilliyini tanıyır. Bu mənada, ama en çok kömək edən təbii ki, Azərbaycandır. O mənada ki, Azərbaycan sülh sazişini imzalamaqda, deməli, imzalamamaqla Rusiyanın regionunda saxlanmış olur. Eyni şeyi de Ermənistan'a aid eləmək olar. Çünkü Ermənistan da o kəndlərlə bağlı nədənsə ləngimələr edir. Bugün yenə parlamentlerinde dava qırğını idi Ermənistan'ın. Bir hissəsi deyir ki, yəni bizdə Başqərəcahın xəritələri var, 89-cu ilin xəritələri var. O kəndlər doğrudan Qazax rayonuna aiddir və onları verməliyik. Başqa bir aqressiv hissə təbii bildirirlər ki, yox, o kəndlər nə bilim zamanında Ermənistan tərəfdən əmin olur, filan filan filan. Neyse, cəfəngi məsələlər, elə bil ki, onlar da müəyyən mənada parlamentdə təbii ki, Paşinyan əleyhinə olan qruplar təbii ki, müəyyən bir maneçiliklər yaradırlar. Yəni, ərzaq sanksiyalarından başqa, həm də Qazaxıstandan danışmıram, çünki o bizim, necə deyirlər, mənim mövzum deyil. Azərbaycan və Ermənistan Rusiyanın regionda qalmasına kömək eləyir. Elə bax, bəla burasındadır. Faciə bundan ibarətdir. Bu mənada, yəni, BBC-nin verdiyi süjet təbii həqiqətdir də. Yəni, əgər sən deyirsən ki, sən burada olmasan biz bir-birimizi öldürərik, onda, yəni, sən dur bizim yanımızda, biz ağsaqqallıq eləyək, ayır bizi, yəni, qoyma biz dalaşaq. İki müstəqil dövlətdir, güya iki müstəqil dövlətdir, heç biri də sona qədər qərar verə bilmir. Paşinyan daha necə deyərlər, qərar verənə oxşuyur. Hər halda o heç olmasa hara getdiyini bilir, üzünü qərbə tutub. Oradan da istədiyi yardımı da almaq istəyir, məsələn, canını qurtarmaq istəyir, qurtara da bilmir belə deyə. Çünki Ermənistan həddən artıq inteqrasiya olunub. Çünki Ermənistanın enerji sistemi də, bütün sistemi belə deyək, Rusiya ilə inteqrasiyadır. Yəni bir günün məsələsi deyil. Amma yəqin ki,
İlk olarak dövlətin siması olan ve dövlətin bütün sirleri taşınan Zvartnots aeroportundan ilk olarak yəqin ki Rusya sərhədçilərini qovacaqlar ve ardıcıl olarak hansısa ardıcıllıqla belə deyək Rusya ile onu bağlayan həm Evrazis'dan, həm KTMT'dan, həm nə bilim Gümrüdəki hərbi hissə filan filan təbii ki bunların hamısından ardıcıl olarak çıxacaqlar. Teşekkür ederim size. Bizimle Sağ olun. Kiev'den ihtiyat olan Polkovnik Erhan Bey Nuriyev'de Sağ olun. minnettarım. Salamat olsun. Sağ Sağ olasın. Helal olsun.